Siz orada demişsiniz ki, əziz gözəl aparıcımız. Demişsiniz ki, uşağını döyür. Hətta görmüşəm, uşağını döyür. Əgər o video paylaşılmasa, uşağımın döyülməyə görsənilməsə, mən sizi məhkəməyə verib sizdən təzminat alacağım. Aparıcı olmaq o demək deyil ki, siz veriş açırsınız və haqqımda nə gəldi danışırsınız. Xahiş olunur, YouTube-da var, baxacaq. Mən o videonu görəcəm. Əziz gözəl aparıcımız, bu da sizə bir prim. O video paylaşılmasa, döydüyüm haqda, yəni sizdən məhkəmədə görüşəcəyik. Qalan şeylərə qalanda mən yenə də nə qadınlığımı, nə tərbiyəmi, nə mədəniyyətimi pozmuram. Yoxsa deməyə qalsa çox gözəl sözlər deyərəm. Qəşəng də danışıq qabiliyyətim var, leksiyam var. Qəşəng də sözlər deyirəm, 70 qatdan keçir. Amma yenə də deyirəm, öz mədəniyyətimi, öz səviyyəmi qoruyuram. Bugün mən o verişdə danışılmışamsa, deməli mən varam. Sizin mənə ehtiyacınız olub, məni orada danışmışsınız. Ki danışanda deyirsiniz ki, gəldiniz, biraz da bizim səhifəmizdə reklam oldunuz. Danışmayın, reklamda olmayaq. Bu da sizə bir reklam olsun. Əgər döyülmək haqqında video paylaşılmasa, o videonun doğruluğu ortaya çıxmasa, mən sizi məhkəməyə verəcəm. Məhkəmədə inşallah görüşərik. Sizin aparıcı olmağınız sizin nə gəldi danışmağınıza bəraət qazandırmır. Doğru deyir. Okey mi canım?